Salam əziz qardaşlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün may ayının 31-i, 2024-cü il. Buyurun baxın, Bakı şəhərində 40 baş Simental, Mələz, İvanovka, Holştein, Bozaq qulaq cinsindən olan mallar satılır. Gördüyünüz kimi hamısı ağır yelin boğaz mallardır. Buyurun baxın əziz qardaşlar. İçində səhv eləmirəmsə balalısı da var, onu sahibindən lap dəqiqləşdirib zəng eləyəndə sizin üçün deyəcəm. Çom satılır əziz qardaşlar, çom 3300 manatdan deyilir. Real alan olsa çom, qiymətdə razılaşma yeri var. Çom 3300 manatdan deyilir, bu belə ağır yelin boğaz mallardır. Ünvan Bakı şəhəri, real alıcılar buyursun əlaqə saxlasın, 10 dənə 20 dənə də satılır, onda qiymət dəyişəcək əziz qardaşlar. Buyurun, baxın, real alıcılar buyursun, əlaqə saxlasın. Gördüyünüz bunlar İvanovkadır, bu qaralar. Təmiz cins, buynuzlu İvanovkalardır gördüyünüz kimi. Birinci, ikinci, üçüncü qarına, dördüncü qarına qədər olan mallardır. Hamısı da ağır yelin boğaz mallardır. Hamısı da südlü mallardır, əziz qardaşlar. Qardaşın öz qapısının malıdır. Kim almaq istəyirsə buyursun əlaqə saxlasın. Getsin yerində baxsın. Razılaşsın. Bax belə gözəl malları əldə eləsin. Dediyim kimi hamısı ağır yelin boğaz mallardır. 15 günə, 20 günə, 1 ay 10 günə, 1 ay 15 günə, 1 ay 20 günə doğan mallardır əziz qardaşlar. İndi hamısı bir gündə doğa bilməz ki bu malı. Yəni yetiyi çoxdur. Yelini yetik mallar içində çoxdur. Görürsüz yeriyə bilmir. Kim almaq istəyirsə buyursun, əlaqə saxlasın.